Hacı Zeynalabdin Tağıyev adına 120 sayılı tam orta məktəbi 2 ay sinif şagirdi Əliyeva Fidan. İllərlə səbr edib, dözdü bu xalqı. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günün mübarək. Daşdan yazdı hər zabitin əskəri. Dağıtdı düşməni, postun səngərin. Qarşında diz çöktü mənfur düşmənin. Hər zaman qarşında tir-tirəsidir. Azərbaycan zəfər günün mübarək. Eşidin şəhidlər, əziz qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük səfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan zəfər günün mübarək. Bütün Azərbaycan xalqını zəfər günü münasibəti ilə ürəkdən təbrik edirəm. Azərbaycan candır, Qarabağ Azərbaycandır. Xudayar Fərid körpüsü və Şuşa qalası. Zəfər gününüz mübarək.